Bir ev yiyəsi düşünün, kirayə verdiyi evi necə səliqəli, səhmanlı, gözəl yaradıb. Yeni çıxıb kirayə, yaşayış olunmayıb, bahalı mebellərdən istifadə olunub. Kuxna mebelinin üstü mərmərdir, görürsüz. Yerlər istipol, hər cür şəraiti var. Geniş bir zal və kuxna bir yerdə və bir yataq otağından ibarətdir. Çox səliqəli evdir, videoda da görürsüz həqiqətən də. Çox münasib qiymətə veriləcək kirayə. Yalnız ailələrə veriləcək, xahiş olunur. Ailəli şəxsə əlaqə saxlasın bizdən. Yerləşmə yeri Zabrat 1, 118 nömrəli beynin dayanacağının tam yaxınlığındadır. Avtobus evin yaxınlığından keçir. Hər bir şərait var evin içində, görürsüz. Kombi sistemini kimi qoyulub. Yerlər istipol, çox səliqəli bir evdir. Buyurub əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəsi profildə qeyd olunub.